Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiqlal günlük xəbərlərimizi görüşənlərini qızğın qarşılayırıq. Mən Abdullah Yılğın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyadakı gün tərtibində olub atqan xəbərlərini huzurunuza sunuşdurmuşuz. Qənəmsiz diqqətlər ekranımız olsun. Yanar oğlu xalqara cəmiyyət Uyğurlar üçün avazını yüksəltişi kerak dedi. Uyğur agentliği tərəfindən xəbər qılınışca Adalet ve Taraqqiyat Partiyası İstanbul Milletvekili Mustafa Yanar oğlu Birleşken Milletler Teşkilatı qarımıqdakı kişilik hüquq mexanizmləri və xalqara cəmiyyətini Xitayının atılmış Şinjan rayonundakı müsəlmanlara qaratılan sistemini bastırışığa qarşı hərəkətə ötüşkə çağırdı. Yanar oğlu Anadolu agentliği müxbirinə Xitayının Şinjan, yəni Şərq Türkistan rayonunda yaşayatqan əsaslıqı Uyğurlarga və başqa müsəlmanlara qarşı yürgüzülüb atqan bastırışqa münasibətlik söz qıldı. Xitayının qərbi şimalında, yəni atılmış Şinjan Uyğur Abdun rayonunda məcburi dinsizləşdirişqa, obçi cəzalandırışqa, şərikət və uçur əlaqının çəklənişigə, iğir dini çəkilmələrə duç gələn, iğir kişilik hüquq dəfsəndəçilikigə uçurdu deyə qaralğan Uyğur və Qazaq qatarlıq 13 milyon türknin yaşayatqanlığını əslətdi. Oxşumağan mənbələrdən çıxan dokumentlarının bir-birigə oxşaydığanlığını ima qılğan Yanar oğlu sözünü mundaq davam qıldı. Dokumentin məzmununa qaraganda Xitay rejimi azsanlıq etnik və dini qruplara qarşı zorluq zumbuluq tüsünü alğan çəkilmələrini icra qılmaqda. Yerlik dairələrinin Uyğur türkləri və başqa müsəlmanlar üstündəki besimi, şunun bilan birgə məscidlərinin taqılışı, özgərtilişi Xitay rejimi tərəfindən İslam dininin əhkamlarına riayət qilish çəklənganlığını göstərdi. Xalqara cəmiyyətinin mə Şərq Türkistandakı müsəlmanlara qarşı sistemlik bastırışının axırlaşışı üçün həm köp tərəfləmə, həm bir tərəfləmə şəkildə hərəkətə ötüşkə çağırıq qılıman degan Yanar oğlu Xitaydakı müsəlmanların həyatını yıqındın gözləşkə, xalqara qanunlarga və kişilik hüquq nizamnamalarına riayət qilishi toğrusida Xitay rejiminə besim qilishni davamlaşdırılğanlığını qeyd qıldı. Hindistan müsəlmanları Uyğurlarını qollab Xitayğa qarşı namayiş qıldı. 14-ci sentyabr Amerika Birləşmə Agentliyi bərgən xəbərdə bildirilişçə, Hindistan müsəlmanları cümə günü Bombayda Xitayının Şərq Türkistan müsəlmanlarına elib bargan basturış siyasətigə qarşı namayiş qıldı. Namayışqa 200 ətrafındakı müsəlman qatnaşqan bolub, namayişçilər qollarında Xitay müsəlmanlarına elib beribatqan zoravallıq siyasətini toxtatsın degan xətlər yazılğan taxtaylarını götürgən halda Xitay Şərq Türkistandakı müsəlmanları tutqun qılışını toxtatsın. Hindistan hökuməti Xitayğa diplomatik besim işiltişi kerak. Xitay dövlətigə zavallıq qatarlıq şüarlarını tovladı. Məzkur namayışını cümə namazı oxub çıxan müsəlmanlar başlayan olub, ular Xitaydan Şərq Türkistanda təsis qılğan lağırlarını taqaşını tələb qılğan. Namayışını təşkilləyici Muhammad Said Nuri bayanat elan qılıb, Xitay Şərq Türkistan müsəlmanlarının erkinliyini buğub, onlara qatdıq çəkləmələrini qoydu. Uyğurlarının din ögünüş və Uyğur tilini ögünüşünü çəkildi. Xitay bunda qılmışının səbəbini Şərq Türkistandakı namrat kişilərinin iqtisadını ravajlandırış üçün dəb bahani göstərməkdə. Xitayının bu çəkilmələri Şərq Türkistan müsəlmanlarını iqtisadi cəhətdə tiximi namrat bulub qılışını kəltürüb çıxırdı deyənlərini bildirdi. Xitayının bir bəlvaq bir yol qurulışı yeni bir məğlubiyyətə uçurdu. Pakistan həmmə türlərini toxtutub qoydu. Uyğur agentliği tərəfindən xəbər qılınışça, Xitayının 2018-ci ilin 13-ci sentyabrdakı xəbərə əsaslanğanda, yaxından bəri Xitayının bir bəlvaq bir yol qurulışı arqa-arqadan məğlubiyyətə uçurmaqda. Məsələn, bir gün burun Malayziyada məğlubiyyətə uçurğandak. 12 sentyabr günü bir nəfər Pakistanlıq əməldarımı Xitayının Pakistanda bar güc bilan yürgüzüyətqan bir bəlvaq bir yol qurulışını kəskin halda tənqid qılğan. Tənqiddə Xitay şirkətlərinin Pakistanda yuxarı imtiyazlara erişib alğanlığı səbəbindən Pakistan şirkətlərinin özünün dövlətə rəqabət gücünü yoxutub qoyuyatqanlığı təkidlənən. Bu qətim Pakistanın Beijingni uçuq aşkarı ayıplaşı nəhayət az görüldüyən əhval olub, bu tənqidləş başqa dövlətlərinin Xitay-Pakistan münasibətinin kəlgüsüyə bolğan gumanını qozğudu. Reuters agentliyinin 10-cı stadiki xəbərində Pakistanın savda sənayət və məbləğ türlərinə məsul kabinet əzası Abdur Razzaq Davudun deyişçə, Yeni prezident İmran Xanın buyruğuna binaən Xitay-Pakistan iqtisadi koridori qarmaqadakı 57 milyard dollar qiymətindəki barlıq türlər vaqtlıq toxtutulub qoyuldu ekan. 7 sentyabrdan 9 sentyabrgacə Xitay Tashqi İşlər Naziri Wang Yi 2 günlük Pakistan ziyarətini tugutub qayıtıp gəlgan idi. Davud pul muamili vaqt kəsinin ziyarətini qəbul qılğanda
özünün köz karışını bayan kılıp, avval Xitay'nın bu kuruluş türlerinin hemmini bir yıl bir tarafki kayırıp koyuş, ya ki Xitay-Pakistan iktisadi koridori kuruluşunu yani 5 yıl keynigi sürüş gerek degen. Burunqi hükümet, yani Nawaz Sharif hükümeti nurgullagan türlerde Beijing'a nahayet yukarı menfaat ve imtiyaz bergen. Xitay şirketleri Pakistan'da bajda itibar kılış, nurgun sahalarda yüksek menfaatin bahriman buluş katarlık itibar siyasetlerge erişken. Ve bu xil hadise hazırki yeni Pakistan hükümeti küzdüş elip berbatkan hadiselerden biri ikken. Zubayr Reuters agentliği bergen bayanatıda Abdurrazzaq Davud'nun Xitay'ını tenkit kılışını 50 yıldan buyanki Xitay'a berilgen en iğir bayanat deb karaydıgallıkını bildirgen. Davud'nun Xitay'nın bir belvağ bir yol kuruluşunu aşkarı tenkit kılışı xalqaranın Xitay-Pakistan münasibetinin kelgüsü doğrusudaki gümallarını qozgan. Pakistan'ın taşkı bir WhatsApp'ını küçlendiriş üçün Xitay rejimi bu yıl 6. ayda, yani 7. ayının 25. gündeki Pakistan prezident sayılımıdan burun, Pakistan'a 1 milyar dolar qarız berip turgan idi. Malaysiya Xitay mablag salgan nefit ve tabiiy gazga munosabatlik 3 turni to'xtatdi. Malaysiya Maliya Ministeri Lim Guan Eng Malaysiya hukumatining Xitay mablag salgan nefit ve tabiiy gaz yetkazish turubisiga munosabatlik 3 turni bekor qilganligini jazmlashtirdi. Uyg'ur agentligi to'g'ri xabar qilishicha, Malaysiya Maliya Ministeri Lim Guan Engning bayon qilishicha, Malaysiya prezidenti Mahathir Muhammad bu yil 7-nji ayda Xitay mablag salgan 2.8 milliard dollar qimmatidagi nefit ve tabiiy gaz tush turubilarga munosabatlik bo'lgan 3 turni bekor qilgan. Pul muamil vaqt kesining xabariga qaraganda bu qitim bekor qilingan 2 turning har birining qimmati 1 milliard dollardan 3-chi tur bo'lsa Malakka shahri bilan Malaysiya Johor neft shirkatini bog'laydigan toshish turubisi qurilishi bo'lib, bu qurilishning qimmati 800 million dollar edi. Malaysiya Maliya Ministerligining e'lon qilgan sonliq ma'lumotlarida ko'rsatilishicha, garchi oldingi 2 turning taxminan 13% tutib bo'lgan bo'lsa-mu, lekin Malaysiya hukumatı qurilishni hoddiga olguchi shirkat Jungo Neft Turbilar shirkatiga qurilish chiqimining taxminan 90% ini to'lab bo'lgan. Turkiya yuqori sur'atlik temir yo'l qurilishida Germaniyani tanladi. Xitoy 35 milliard yevro sodidan quruq qoldi. Uyg'ur agentligi to'g'ridan xabar qilishicha, Turkiya temir yo'l va yuqori sur'atlik temir yo'lni zamonaviylashtirish uchun 35 milliard euro mablag selib, yeni poiz qatarlıqlarını setib almaqçı bolgan. Ama Xitay bilan bolgan kelişimde yarışalmay, Germaniyanın Semenis Korohi başçılıqıdaki mablag salgıçılar bilan hemkarlışını oylışı batıdı. Germaniya avaz gezdinin haber kılışca, Türkiye Xitay bilan toxtamda kelişelmegendeki yılla, 3 ayının aldıdıla Germaniya hükümetine ekvalını etkan. Hem şunundun başlapla, 2 devlet arasıda net çıqıtı məhbi yığın ecilgan. Germaniya hükümetinin analiz kılışça, eğer Türkiye yukarı süratlik tümür yolunu zamanıvilaştırış qatarlıq zor kölemdeki kuruluş türlerini yoluq koysa, Türkiye iqtisadının teximi pasatlaşışının aldığını algılı bulundurken. Germaniya İqtisad Ministerliğinin muavin ministeri Thomas Baris 9. ayının ahırlarda Türkiye'ye ziyaretke gelip, mablag seliş işlerini muzakirleşidu. Türkiye taraf Germaniya'nın kuruluşku katnışıdığan şirketlerge tüven üsümlük qariz berişini ümit kılıdıkken. O xəbərdə deyilişçə, Germaniya hökuməti texi Türkiyənin tələbini rəsmi qəbul qılmağan, lakin Türkiyənin iqtisadığı yardım beridiganlıqığa kapalət bərgən. Germaniya İqtisad Ministeri və Semens Qorohi bu doğruluq teximi köp məlumat berişini xalımağan. Amma Türkiyə hökuməti bu yıl 4-cü aydıla Semens Qorohi bilən umumi sonması 340 milyon euro qımmətidiki yuqarı sürətlik poizdin 10-nı setiveliş kilişimini imzalıqan. Faaliyetçi Zubeyre Şemsi'den lagırlar meselesine halkara cemiyetten köp taraflıma inkas talep kıldı. Yakından beri Uyghurlar hakkında köplep haber berivatkan Zimistan Ahbaratori Uyghur faaliyetçi Zubeyre Şemsi'den bilen ötküzülgen bir söhbet hatiresini ilan kıldı. Erkin Asya Radyosu'nun haberde bildirilmişçe Zubeyre Şemsi'den'nin şahsi ve aile tarihinden başlanan ve nöbetki Şarkı Türkistan vaziyetine merkezleşken bu söhbet hatiresi de lagırlar meselesinde garip dünyasının yeni nemelerini kılışı gereklilikte üstüdümü toxtalgan. Zubeyre bu vaxta her kaysi devlet rehberlerinin bu işki önümlük yolları bilen arlaşıştın başka yana, halkara cemaatinin her kaysi sahalarının mı özlerine tigişlik inkas kaydırışı gereklikini tekitligen. O, üniversitelerinin Xitay'nın alakadar organlarına insan hakları bu derecede depsende kılınıvatkan bir devlet bilen ilim ve ilmi hadim almaştırış işini kılalmaydıqallıqını aşkarı değişik gereklikini. Sayahatçilerinin insanlar zulüm çekivatkan bir devletke köngül açkılı beriştin özünü tartışı gerektikini otturgu koydu.
Zimistan Torunun bugünkü bu makalesinde Zubeyre Şemsedin'nin köp sandaki Uygurlarga okşaşla sökbet devamında Şincan digen atalgonun kollanılışını red kılgallıkı eskertilgen. Sökbet hatirisi değilişçe Zubeyre sökbet arası da Uygur halkının tarihti mu ve bugün mü öz anı vetinde tiniç, erkin ve müstemlikçi hakimiyetin hali yaşaştın başka talepinin yokluğunu tekitilgen. O yana özünün Xitay devletinin Ali Ma'arifide yetişkerlikini ama siyasi ancahette özüge sığındırılmakçı bolganının tətürünü kubul kılgallıkını eskertgen. Mike Pompeo, İran dini rəhbiri Hameynini Uyğur məsəlisiga sükut qılış bilən əyibledi. Erkin Asiya Radiosu'nun xəbər qılışca, Amerika Taşqı İşlər Ministeri Mike Pompeo, İran dini rəhbiri Hameyninin özünü İslam dünyasının rəhbiri dəb hesablısı mı, ama Uyğurlarının kən köləmlik tutqun qılınışıqa köz yumğallıqını tənqid qıldı. Bloomberg agentliğinin xəbər qılışca, Mike Pompeo cümə günü Amerika İctimai Taratqısı Twitter'da inkas yazıb, İran Ali rəhbiri Ayatullah Ali Hameynini özünü İslam dünyasının rəhbiri dəb oylusu mu? Lekin bu hakimiyet İran'nın asaslıq nefs setib alğıçısı bolğan Xitayının 100 minliğa Müslüman fuqralarını cəzalışı və tutqun qılışıqa pütülləy sükut qılıp kəlməkdə digən. Xəbərdə Mike Pompeo'nun xalqara cəmiyyət Xitay dairlərinin Uyğurlara tutqan müamiləsigə diqqət qılıvatqan, şunaqla onun Trump hükümeti bilən bolğan soğudu uruşı qızdığan məzgildi yollığan məzgür sözü Beycanı qatıq bir aram qılışı mümkünlikə təkidləndi. Bloomberg agentliğinin qeyd qilishicha har xil dalillar Xitoyning 10 minglagan Uyg'urdan 1 millionguchi Uyg'urni tutqun qilib, maxfiy qayta tarbiyalash lagerlariga qamaganligini ko'rsatmoqda ekan. Amerika bilan Yevropa Xitoyni Uyg'urlarning kishilik huquqini dafsanda qilishni to'xtatishga chaqirgan bo'lsa-mu, lekin dunyodagi musulmon davlatlar hozirga qadar buningga hech qanday inkos bildirib boqmagan. Faqat Malayziya bosh ministri nomzodi Anwar Ibrahim o'tgan hafta Xitoyni tanqidlab Xitay bilan Uyg'urlarning bostirilishi to'g'riliq suhbat o'tkazishga chaqirgan edi. Mike Pompeo Trump hukumatida Uyg'ur masalasini o'ttirg'o qo'ygan yuqori darajali hukumat amaldorlarining biri. Yaqinda Amerika avom va kengash palatalarining bir qism a'zolari uningga xat yozib, Uyg'urlarni bostirishga qatnashgan Xitay amaldorlariga embargo qo'yishni talab qilgan edi. İstanbul'da mahallemdeki en ehmiyetlik bir gün namlıq faaliyet elib berildi. 14. sentabr Nuzgum Kültür ve Aile Cemiyeti bilen Tanur Təlim Tərbiyə Mərkəzi birleşip, İstanbul'un Zeytinburnu rayonunda mahallemdeki en ehmiyetlik bir gün faaliyeti elib bardı. Faaliyetke 250 etrafıda Uyğur perzenti ve hukukçular katlaştı. Faaliyet öz vətinidin, şunaqlı Uyğur cemiyetidin, Uyğur İslam Mədiniyet Mərkəzindən ayrılıp, çət əldi yaşavatqan Uyğur perzentlerine Uyğurlarının isil əxlaq və mədəniyyətini əsiltiş, Uyğurlarının İslam mədəniyyəti bilən birləşkən isil əxlaq mədəniyyət qımmət qaraşlarının qımmətini bildiriş, çət əldə başqa millətlər bilən arılışış arqalıq, özüdəki isil əxlaqlarını untuqallarına nisbətən özünün qımmətini bildiriş, Uyğurlarının topluşub yaşaydığan isil ənənəsini ögütüş, Uyğur tiliga əhmiyyət veriş, Uyğur tilini ailə turmuşuda qollunuş adətini yitildiriş qatarlıqlar məqsəd qılıb elib verilgan. Faaliyette perzentlerimiz Uyğur tilini ögünüş, Uyğur tiliga ähmiyet beriş haqqidagi mazmunlar asas qilinigan zihin sinash musabiqasi ve oyunlarga tashkillandi. Nuzgum Kültür ve Aile Cemiyeti'nin raisi Munavvar Öz Uyğur xanım ziyaretimizni qabul qilib, bir qism ailedeki perzentlerimiz Uyğur tilini ravon sözleyelmeydigan ahvallar ko'rilyapti. Şu xavfdan bu faaliyetni inşallah şaraiit yor bersa, daim elib berishni o'ylashayotganligini bildirdi. Al-Jazeera kanali caza lageri meselesini yeni bir qetim kün tertibke elib geldi. Şarkı Türkistan'daki Xitay tecavüzçiliği ve caza lagerleri meselesi künseri xalqaradaki nüfuzluq ahbaratlarda köplep kün tertibke gelmekte. Cümleden dünyadaki en nüfuzluq kanallardan biri bulgan Al-Jazeera kanali tünügün 14. sentabr Şarkı Türkistan'daki Xitay tecavüzçiliğine şundaklı caza lageri meselesini kün tertibke elib geldi. İngilizce tarıqtılgan programıga danlıq riyasetçi Mehdi Hasan riyasetçilik kıldı. Onun mihmanları bolsa Amerika'daki siyasi faaliyetçi ve advokat Nuri Türkel ve Beijing'den Nakhmaydan programmasına Xitay zuvanı bulup katlaşkan Viktor Gauzika idi. Programda Xitay'nın milyonlarca Uyğur'unu atılmış terbiyeleş namedeki caza lagerine soluqallıqı asasi temi kılıngan bulup, Gauzika bütün hakikatler aldı da yenili közünü yumgan halda Xitay rejimi elib berivatkan bastırışlarını aqladı ve onun terörlükü karşı elib berilivatkanlıqını ilgiri sürdü. Advokat Nuri Türkel onun her bir yalğanlarına kat reddiye kaytırgan ve onu samimi buluşka davet kılgan bolsa mı, o yanına Xitaylıqını kıldı.
Күзәткүчләр Хытайның Шәрқ Түркстанда элеп берип аткан юлсызлыклары бунча вала кәң даирдә ашкарланган бүгенге көндә Хытайның уны яшырышка яки аклашка канчылык урынышыдан катъи назар гәлбе кыла алмыйдыганлыгын, бундан кин Хытайга булган бесим техимо күчәйдыганлыгын белдирешмәктә. Qashqar Yeni Şəhər nahisidə çox bir lager aşkarlandı. 14-ci sentyabr zimistan toru bergan xəbərde bildirilsə, Şərq Türkistanın Qashqar vilayəti Yeni Şəhər nahisidə 5 ton binalıq yeni bir çox tipdiki lagerinin varlığı aşkarlanğan. Xitay təcavüzçiləri Şərq Türkistan müsəlmanlarını İslam əqidəsini tandırış üçün təsis qılğan lagerlərini üzlüksiz köpəytib seləvatqanlığı aşkarlanışqa başıldı. Zimistan torining yaqinda bergan xabarda bildirilishicha, Sharq Turkistonning Eli Qazaq avtonom oblasti Nilqi nahisidagi bir maktabni lager qilib ishlatganligi, Qizilsu Qirg'iz avtonom oblastidagi bir lagerga texnik tarbiyalash markazi deb ism qo'ygan, amaliyotda bo'lsa bu binaning lager ekanligi bayqalgan edi. Yaqinda Qashqarda yana bir cho'ng tipdagi lagerning borligi oshkorlandi. Ahvoldan xabardor kishilarning oshkorlashicha, Qashqar Oqto nahisi Barin yesida maktab deb ism qo'yilgan bir o'rinning borligi Əminiyyəti bu orunun məktəb əməz musulmanlarını qamaydıqan lagir işgəlliki aşkarlandı. Xəbərdə Qashqar yeni şəhərdə bir çox tipdiki lagirnin barlıqı, lagirnin içində 5 ton binanın barlıqı, hər bir bina 4 qəvət işgəlliki. Məzgür lagirga nurğun kişilərinin qamalqallıqı, undun başqa yəni 4 ton binalıq kamerlarının bezilişki başlıqallıqı. Hər bir qəvətdə 28 kamerinin barlıqı, hər bir kamer 25 kvadrat metr kildiqallıqı, Hər bir kameraga qoş gözlük 2 küzütüş kamerası orunlaşdırılğanlığı, bu quruluşun türmü bilan heç qandaq farqı yox ikənliki, ətrafdakı qorşav tamlarının hamısında sim tor barlığı aşkarlandı. Hörmətli televizor görüşlər, şuna qılıb bugünkü xəbərimiz müşahidə axırlaşdı. Ətki xəbərimizi görüşkücə sizlərini cənabı Allah xıtapşırmız. Şuna qılıb proqram axırda ekran arxısındakı barlıq xizmətdaşlarıma köpdün köp rəhmət edimən. Assalamu alaikum və rahmatullah.